Sovet ateist dövründən fərqli olaraq, bugün çoxları dinin nə olduğunu bilməyə çalışır. Xüsusən də gələcəkdə jurnalistika sahəsində fəaliyyət göstərəcək gənclər üçün bu çox vacibdir. Dini mövzuların mətbuatda necə işıqlandırılmasını onlara Qəmər xanım Cavadlı öyrədir. Dərsdən sonra biz onun özünün dinə şəxsi yanaşmasını öyrənmək istədik. Məlum oldu ki, onun qarşısında inanıb-inanmamaq sualı heç vaxt olmayıb. Yəni, erkən uşaqlıq çağlarından Allahın varlığına inanıb və ona itayət etməyə çalışıb. Ümumiyyətlə, ictimai şüurun ən yüksək mərhələsində din dayanır və insan şüurunda da dini bağlılıq onun artıq əxlaqi tərəfini düzəltməklə yanaşır. Onun cəmiyyəti üçün, necə deyirlər, bir fərd kimi yetişməsində də olduqca böyük bir rol oynayır. O daha kamil, daha mükəmməl, daha düşüncəli, necə deyirlər, həm cəmiyyət üçün, həm də bir ailəsi fərd üçün, bəşər üçün çox lazımlı bir insana çevrilə bilir. Hər bir müsəlman üçün həcc ziyarətini yerinə yetirmək vacib əməllərdən biridir. Eyni zamanda belə bir inanc da var ki, müqəddəs Kəbə ziyarətində dilənən arzu və niyyətlər yerinə yetir. 1999-cu ildə həcc ziyarətinə getmək Qəmər xanıma da qismət olub. Təkcə elə bir Kəbə evinin görünüşü insanı elə bir hallara salır ki, yəni həm psixoloji baxımdan, həm ruhən belə sarsıdıcı ki, gözəl bir eycazkar, əsrarəngiz bir hisslər oyadır insanda. Özünü yenidən doğulmuş kimi hiss edirsən, zaten günahlarından təmizlənmiş insan anlayışı ilk dəfə həcdə insanın ağlına gəlir. Həcc ziyarətinin bir özəlliyi də odur ki, orada maraqlı insanlarla tanış olur, özünə yaxın əqidə dostlar tapırsan. Hamı ilə eyni dərəcədə ünsiyyət saxlamaq mümkün olmur. Və xanımlar da müxtəlif yerlərdəndir, Azərbaycan müxtəlif yerlərdən idi. Cənub bölgəsindən var idi ki, Nəvəz xanım. Günlərin bir günündə də uzun illər keçəndən sonra mən jurnalistika fakültəsinə gələndə qarşımda oturan ilk xanımı görən kimi o dəqiqə bildim ki, bu xanımla da biz həcc yoldaşı olmuşuq, da Xalidə xanım idi. Və həcc dostluğunun da mən sizə deyim ki, önəmi bəlkə ayrı dostluqlardan üstün olur. Qəmər xanım müqəddəs yerlərdə keçirdiyi o günləri ömrünün ən yadda qalan hadisəsi hesab edir və istəyir ki, həccə getmək arzusunda olan hər bir insana bu nəsib olsun.